Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Mən Dost Akademi Təlim və Tədris Mərkəzinin Azərbaycan dili müəllimi Solmaz Rəhimova. Bu videoda sizlərə sadə cümlənin şəxsə görə növləri haqqında ətraflı məlumat verəcəyəm. Sadə cümlənin şəxsə görə növləri. Aha, sadə cümlənin şəxsə görə növləri hansılardır? E, müəyyən şəxsli cümlə qeyri müəyyən şəxsli cümlə, ümumi şəxsli cümlə, şəxsiz cümlə və adlıq cümlə. Demək, sadə cümlənin şəxsə görə 5 növü var: müəyyən, qeyri müəyyən, ümumi şəxsli, şəxsiz cümlə və adlıq cümlə. Adlıq cümlə mübtəda əsasında formalaşır. Yəni bu cümlədə xəbər olmur. Nə, yenə şəxsi cümlə, qeyilməyən şəxsi cümlə, ümumi şəxsi cümlə və şəxsiz cümlələr isə xəbər əsasında formalaşırlar. İndi başlayaq, bunlar haqqında, hər biri haqqında ətraflı bir şəkildə ayrı-ayrılıqda öyrənək. Müəyyən şəxsi cümlələr. Müəyyən şəxsi cümlələr hansı cümlələrə deyilir? Mübtədası və xəbəri, yəni cümlənin qrammatik əsası iştirak edən cümlələrə müəyyən şəxsi cümlələr deyilir. Məsələn. Doğğan günəş mavi dənizi öz rənginə boyamışdı. Nə etmişdi? Boyamışdı. Nə? Günəş. Bu cümlənin mübtədası və xəbəri var. Demək, müəyyən şəxs cümlədir. Və ya xod Leyla dərs əladsıdır. Dərs əladsıdır. Kim? Leyla. Bu cümlənin mübtədə və xəbəri var. Müəyyən şəxs cümlədir. Müəyyən şəxsi cümlələrin bir qismində mübtəda olmur amma şəxs sonluğuna əsasən mübtədanı bərpa edə bilərik. Məsələn, kitabxanaya getdik. Kim? Biz. Şəxs sonluğuna əsasən mübtədanı bərpa edə bildiyimiz üçün bu müəyyən şəxsli cümlədir. Demək, müəyyən şəxsi cümlənin mübtədası və xəbəri olur. Verilən cümlədə mübtəda və xəbər ə, tapa biliriksə bu müəyyən şəxsi cümlədir. Yox əgər cümlədə mübtəda verilmiyib, amma şəxs sonluğuna əsasən bərpə edə bilərisə, bu da müəyyən şəxs cümləsi sayılmış olur. Və yaxud deyirik ki, mənə bir stəkan su gətirdi. Nə etdi? Gətirdi. Kim gətirdi? O. Bu da müəyyən şəxs cümlə olmuş olur. Və yaxud yarışa yaxşı hazırlaşırsınız? E, e, demək, yarışa yaxşı hazırlaşırsınız. Çim siz artıq bu da müəyyən şəxsi cümlədir. Aha, indi keçək qeyri-müəyyən şəxsi cümlələrə. Bəs qeyri-müəyyən şəxsi cümlələr nədir? Hərəkət və hökmün qeyri-müəyyən şəxsə aid olduğunu bildirən cümlələrə qeyri-müəyyən şəxsi cümlələr deyilir. Qeyri-müəyyən şəxsi cümlələrin xəbəri həmişə 3-cü şəxsin cəmində olur. Qeyri-müəyyən şəxsi cümlələrdə Elə bil, elə bil ki, sanki, deyəsən, cuyəki və sair modal sözlərindən istifadə olunur. Məsələn, ə, sanki onu döyümüşdülər. Nə etmişdilər? Döyümüşdülər. Kim? Onlar. Yəni bu qeyri-müəyyən şəxsi cümlədir. Həmin o onların dəqiq olaraq kim olduğunu biz bilmirik. Və ya xod Onları qonaqlığa dəvət etmişdilər. Kim? Onlar. Bu da qeyri-müəyyən şəxsi cümlədir. Kim tərəfindən qonaqlığa dəvət olunduğu bilinmir. Demək, qeyri-müəyyən şəxsi cümlələrin xəbəri həmişə üçüncü şəxsin zəmində olur. Mübtəda qeyri-müəyyən olmuş olur. Ümumi şəxsi cümlələr. Ümumi şəxsi cümlələrə nəyə deyilir? Hərəkət və hökmün hamıya aid olduğunu bildirən sadə cümlələrə ümumi şəxsi cümlələr deyilir. Ümumi şəxsi cümlələr Yalnız feili xəbərli ola bilər. Ümumi şəxsi cümlələrin xəbəri ikinci şəxsin təki və üçüncü şəxsin cəmində olur. Məsələn, nə əkərsən, onu biçərsən. İkinci şəxsin təkidir. Cücəni payızda sayarlar. Üçüncü şəxsin cəmidir. Əsasən atalar sözləri, məsəllər, aforizmlər ümumi şəxsi cümlələr olmuş olur. Amma bütün atalar sözləri, bütün məsəllər, bütün aforizmlər ümumi şahsi cümlə deyil. Əgər atalar sözü, məsəlin, aforizmin tərkibində mübtəda varsa, yəni cümlənin tərkibində mübtəda varsa, atalar sözü olsa belə, məsəl, aforizm olsa belə, artıq ümumi şahsi cümlə yox, müəyyən şahsi cümlə olmuş olur. Ə, məsələn, qaçanı qovmazlar. Nə etməzlər, qovmazlar kimi qaçanı. Bu hamiya aiddir. Ümumi şəxs hücumladı. Və ya xod. İstihad zonasında soxluq xarici turistlərlə qarşı qarşılaşırsan. İstihad zonasında ə, xarici turistlərlə qarşılaşırsan, burada xarici turistlərlə qarşılaşan tək sən değilsən. Hər kəs qarşılaşır. Bu istirahət zonasında olan hər kəs xarici turistlərlə qarşılaşır. Ona görə artıq bu müəyyən şəxsi cümlə yox, ümumi şəxsi cümlə olmuş olur. Demək, ümumi şəxsi cümlə nəyə deyildi? Hərəkət və hökmün hami aid olduğunu bildirən sadə cümlələrə ümumi şəxsi cümlələr deyildi. Ümumi şəxsi cümlələr yalnız feili xəbərli ola bilər. Ümumi şəxsi cümlələrin xəbəri ikinci şəxsin tək ki, üçüncü şəxsin cəmində ola bilər. Atalar sözləri, məsəllər, aforizmlər ümumi şəxsi cümlələr olmuş olur, amma bütün məsəllər, atalar sözləri, aforizmlər ümumi şəxsi cümlə deyil. Cümləni təhlil edirik. Əgər cümlədə mübtəda varsa, artıq o müəyyən şəxsi cümlə olmuş olur. Şəxsi cümlə. Bəs şəxsi cümlə nədir? Mübtədası olmayan Təsəvvür olunması da qeyri-mümkün olan sadə cümlələrə şəxsiz cümlələr deyilir. Şəxsiz cümlələrin mübtədası olmur. Şəxsiz cümlələrin xəbəri həmişə 3-cü şəxsin təkində olur. Demək, qeyri-müəyyən şəxsi cümlələrin xəbəri həmişə 3-cü şəxsin zəmində olur. Şəxsi cümlələrin xəbəri isə həmişə 3-cü şəxsin təkində olur. Həncinin şahssız cümlələrin xəbəri ismi xəbərli ifadə oluna bilər, feili xəbərlə ifadə oluna bilər, frazeoloji birləşmələrlə ifadə oluna bilər. Daha sonra xəbəri şahssız fellərlə də ifadə oluna bilər. Məsələn, iclasda bu məsələyə toxunulmadı. Aha, iclasda bu məsələyə toxunulmadı. Cümlənə xəbəri şahssız növ felilə ifadə olunduğu üçün bu cümlə şəxsiz cümlədir. Və ya xod mənim ona yazğım gəlir. Yazğım gəlir frazeoloji birləşmədir. Artıq demək ki bu cümlə şəxsiz cümlədir. Və ya xod ondan zəhləm gedir. Zəhlə getmək frazeoloji birləşmədir. Demək ki şəxsiz cümlədir. Aha, daha sonra adlıq cümlə. Adlıq cümlə nəyə deyilir? Əşyanın, hadisənin adını çəkməklə Onun mövcudluğu haqqında məlumat verən sadə cümlələrə adlıq cümlə deyilir. Adlıq cümlələrin xəbəri olmur. Adlıq cümlələr mübtəda əsasında formalaşır. Məsələn, divar düzü, at çapan igidlər, Qarabağ, Şuşa qalası, yanvar ayı, gözəl bir yay gecəsi və s. Bundan əlavə Bir də onu qeyd edim ki, cümlələr müxtəsər və geniş ola bilər. Yalnız mübtəda və xəbər varsa, bu zaman müxtəsər cümlədir. Mübtəda və xəbərlə yanaşı cümlədə ikinci dərəcəli üzv də varsa, artıq bu cümlə geniş cümlədir. Deməli, müxtəsər cümlə mübtəda və xəbərdir. Geniş cümlə isə mübtəda və xəbərlə yanaşı cümlədə ikinci dərəcəli üzvün olması deməkdir. Adlıq cümlələr də müxtəsər və geniş ola bilər. Məsələn, yanvar ayı. Yanvarın ayı, yəni bu 2-ci növ təyinin söz birləşməsi kimi gedir, müxtəsər cümlədir. Və ya xod Novruzun son çərşənbəsi. Novruzun çərşənbəsi, yəni bu artıq 3-cü növ təyinin söz birləşməsidir, müxtəsər cümlədir. Amma deyilir ki, məsələn, gözəl bir yay gecəsi. Yay gecəsi, necə yay gecəsi? Gözəl. Bu artıq geniş cümlədir, geniş adlıq cümlədir. Bəyə gəl. Şəhərin kənarında 2 mərtəbəli bir bina. Bina necə bina? 2 mərtəbəli bina. Artıq bu da giriş cümlə olmuş olur. Yəni burada ikinci dərəcəli üzvlər də var. Bununla yanaşı söz cümlələri də var. Bəs söz cümlələri nəyə deyilir? Söz cümlə üzvlənməyən cümlələrdir. Bir sözdən ibarət olub üzvlənməyən cümlələrə söz cümlələri deyilir. Söz cümlələr nə ilə ifadə olunur? Söz cümlələr təsdiq və inkar ədadları ilə, bəzi modal sözlərlə və nidalarla ifadə olunur. Deməli, söz cümlələr üzvlənməyən cümlələrdir. Təsdiq və inkar ədadları ilə, bəzi modal sözlərlə və nidalarla ifadə olunur. Məsələn, Səhər bizimlə gedəcəksənmi? Bəli. Xeyr. Hə əsla və sərə. Yəni burada suallara təsdiq və inkar ədатları ilə cavab verdim. Demək ki, bu söz cümlədir. Və yaxud O günləri xatırlayırsanmı? Cavab olaraq eh deyir. Demək, cavab olaraq eh deyir, söz cümlə burada nə ilə ifadə olunub? Nida ilə ifadə olunub. Və yaxud onu razı sala biləcəksənmi? cavabında deyir ki ehtimal ki. Artıq burada suala modal sözlə cavab verir. Demək ki burada ehtimal ki modal sözdür və söz cümlədir. İndi isə gəlin testlərə baxaq. Demək, qeyri-müəyyən şəxsli cümləni müəyyən edin. Qeyri-müəyyən şəxsi cümlə nə oldu? Cümlənin mübtədası olmur. Mübtəda yəni qeyri-müəyyəndir. Qeyri müəyyən şəxsli cümlənin xəbəri həmişə cəmdə işlənir. İndi baxaq. Onlar bu sözləri Qacara çatdırdılar. Nə etdirdilər? Çatdırdılar. Kim? Onlar. Burda onlar mübtədası var. Xəbər var, mübtəda var. Kimə çatdırdılar? Qacara çatdırdılar. Nəyi? Sözləri. Hansı sözləri? Bu sözləri. Demək, ki, cümlədə mübtəda da var, xəbər də var bu müəyyən şəxs cümlələrdir. Bəc geniş cümlədir. Çünki mübtəda və xəbərlə yanaşı cümlədə ikinci dərəcəli üzvlər də var. Tamamlıq və təyin var. B variantına baxaq. Gecə saat 2-də bizi oyatdılar. Nə etdilər? Oyatdılar. Kim? Onlar. Bu qeyri-müəyyən şəxs cümləsi. Cümlənin xəbəri cəmdədir və mübtəda onlardır. Onları cümlədə verməyib. Biz bilmirik, gecə saat 2-də bizi təcili oyadan kimdir? Biz bunu bilmirik. Məsə A variantında onları veriblər. Onları cümlənin daxilində verdikləri üçün biz onları orada mübtəda olaraq götürürük və o cümlə müəyyən şəxs cümlə olmuş olur. Amma B variantında onları verməyib. Biz özümüz deyirik ki, gecə saat 2-də bizi oyatdılar, kim onlar? Artıq bu qeyl müəyyən şəxs cümləsi. Yəni doğru variant B variantıdır səyə baxaq elə bil onlar mənə dünyanı verdilər nə etdilər dünyanı verdilər kim onlar baxın burada onları cümlənin daxilində verib artıq bu müəyyən şəxsli cümlədir işləməyənə tənbəl deyirlər bu isə ümumi şəxsli cümlədir tənbəl deyirlər kimə işləməyənə Bu ümumi şəxs cümlədir. Qaranlıq yerə daş atmazlar. Qaranlıq yerə daşı atmazlar. Bu isə ümumi şəxs cümlədir, yəni hər kəsə aiddir. Müəyyən şəxsi cümləni müəyyən edin. İnsanı valeh edən coşqun və fırtınalı dəniz, gözəl təbiət. Baxın, cümlədə xəbər yoxdur. Bitmiş fikir yoxdur. Demək ki, adlıq cümlədir. Təbiət necə? Təbiət gözəl təbiət. Dəniz e, necə dəniz? İnsanı valeh edən coşqun dəniz, fırtınalı dəniz, geniş adlıq cümlədir. İndi B variantına baxaq. Yaxşı deyiblər. Nə əkəsən, onu da biçəsən. Bu tək sizə yox, hər kəsə aiddir. Demək ki, bu ümumi şəxsli cümlədir. Testləri həll edib qurtardıqdan sonra kitabxanaya gedərik. Nə edirik? Gedərik. Kim? Biz. Aha, bu müəyyən şəxs cümlədir. Düzdür? Biz mübtədanı cümlənin daxilində verməyiblər. Amma şəxs unluğuna əsasən biz mübtədanı bərpa edə bildik. Buna görə bu cümlə müəyyən şəxsli cümlədir. Doğru variant C variantıdır. Amma digər variantlara da baxaq. Bu gün idarədə istəklərimizin yerinə yetiriləcəyinə söz verildi. Söz verildi. Nəyə söz verildi? İstəklərimizin yerinə yetiriləcəyinə. Cümlədə mübtəda yoxdur. Bərpə edə bilmirik. Xəbər təkdir işlənib və cümlənin xəbəri şəxsiz növdədir. Artıq demək ki, bu cümlə şəxsiz cümlədir. E variantı: Təcrübə üçün kəndə gedən tələbə dostlarımızı çox yaxşı qarşılayıblar. Nə ediblər? Qarşılayıblar. Kim? Onlar. Kim tərəfindən yaxşı qarşılandığını biz bilmirik. Onlar artıq burada qeyri-müəyyən şəxsli cümlədir. Mübtədası buraxılan müəyyən şəxsi cümlə hansıdır? İki dölər adı qalar. Nə edər ölək, kim igid. Nə edər qalar, nə adı. Bu müəyyən şəxsli cümlədir, mübtədası da var. Baharın xoş bir vaxtı idi. Baharın vaxtı üçüncü növ təyinsiz birləşməsidir. Arasından sözlər də girib, hansı bir yerdə xəbərdir? Demək ki, bu cümlə şəxsiz cümlədir. Sadəcə burada xəbər varsa bu şəxsi cümlədir. Ayın sonunda məzuniyyətə çıxırıq. Nə edirik? Məzuniyyətə çıxırıq. Nə zaman? Ayın sonunda. Kim? Biz. Aha. Burada şəxs sonluğuna əsasən mübtədanı bərpa edə bildiyimiz üçün bu cümlə mübtədası buraxılan müəyyən şəxsli cümlədir. Elə doğru variant C variantıdır. Yaman istidir. İstidir. Yaman istidir. Bu cümlənin də mübtədası yoxdur, bərpəy də bilmirik, xəbərdən ibarətdir, demək ki, şahssiz cümlədir. Sonan xalçanı ingiləsə satmadı. Satmadı, kim? Sonan. Müəyyən şəxs cümlədir. Mübtədası buraxılmayıb, yəni mübtədası buraxılmayan müəyyən şəxs cümləsi. Bizə lazımdır ki, mübtədası buraxılsın, o da C variantıdır. Ümumi şəxsi cümləni müəyyən edin. İşləməyən dişləməs. Nə etməz dişləməs? Kim? İşləməyən. Cümlənin mübtədası var. Cümlənin mübtədə və xəbəri var. Demək ki, bu müəyyən şəxsli cümlədir və müxtəsər cümlədir. Çünki burada heç bir ikinci zərcəl üzüb yoxdur. Müəyyən şəxsli müxtəsər cümlədir. Ədən qalan 50 il qalar. 50 il qalar nə? Ədən qalan. Cümlənin mübtədası var. Ona görə bu cümlə müəyyən şəxsi cümlədir. Palaza bürün el ilə sürün. Nə et palaza bürün, nə et el ilə sürün. Bu hər kəsə aiddir. Artıq bu cümlə hər kəsə aid olduğu üçün ümumi şəxsi cümlə olmuş olacaq. Doğru variant C variantıdır. İci dövlər adı qalar, nə edəl ölər, kim igid, qalar, nə qalar adı qalar. E, demək, burada mübtəda var. İcid mübtədadır, adı mübtədadır, müəyyən şəxs cümlədir. Daldan atlandış topuğa dəyər. Nə edə? Topuğa dəyər. Nə? Daş. Hansı da? Daldan atlandış. Bu cümlədə müəyyən şəxs cümlədir, çünki cümlənin mübtədası var. Şəxsi cümləni müəyyən edin. Qaranlıq yayılırdı. Nə edirdi? Yayılırdı. Nə? Qaranlıq. Mübtəda var, xəbər var, müəyyən şəxs cümlədir. Bura ən zəngin neft yatağıdır. Neft yatağıdır, hara? Bura. Mübtəda var. Bura. Ə e, müəyyən şəxs lidir. Onun kinodan xoşu gəlmir. Xoşu gəlmir. Baxın, xəbər frazeoloji birləşmə ilə ifadə olunub. Xoşu gəlmir nədən? Kinodan. Kimin onun? Yəni xoşu gəlmək frazeoloji birləşmədir. Mübtəda yoxdur bərpa edə bilmirik. Xəbər frazeoloji birləşməni ifadə olunub. Demək ki, şahssiz cümlələr elə doğru variant C variantıdır. Dünən məşrəbdə konsert var idi. Nə var idi? Konsert. Mübtəda var, xəbər var. Müəyyən şəxsi cümlədir. Onu əsgərliyə apardılar. Nə etdilər? Apardılar. Kimə? Onu. Haraya? Əsgərliyə. Kimə apardı? Onu. Lar. Bu da qeyri-müəyyən şəxsli cümlədir. Ümumi şəxsi cümlə hansıdır? Ölkəmizin ərazisində qədim insan məskənləri aşkar etmişlər. Kim onlar? Qeymə yəşəxşi cümlədir. Adətimizə görə böyüyə də, qonağa da hörmət edərlər. Nə edərlər? Hörmət edərlər. Kimə? Böyüyə, kimə? Qonağa. Bu hər kəsə aiddir. Ümumi şəxsli cümlədir. Elə doğru variant B variantıdır. Qobustan qayaüstü rəsmlərində qız qalasına bənzər təsvirləri də müəyyənləşdirmişlər. Kim? Onlar qeyri-müəyyən şəxs lidir. Tariximizi, mədəniyyətimizi qorumağa borcluyuq. Kim? Biz. Mütədadanı demək ki, cümlədə verməyiblər, amma biz şəxs xəsəslığını əsasən mütədadanı bərpa edə bildiksə bu müəyyən şəxs lidir. Azərbaycan işğal olunmuş ərazilərindəki mədəniyyət abidələrimizə xeyli ziyan vurmuşlar. Kim? Onlar. Bu da qeyri-müəyyən şəxsli cümlədir. Aşağıdakı cümlələrdən hansı şəxsi cümlə deyil? Uşağın məktəbə gedən vaxtıdır. Uşağın vaxtı üçüncü növ tənis söz birləşməsidir. Məktəbə gedən hansının sözü daxil oldu? Yəni uşağın vaxtı. Bu cümlə hamısı bir yerdə xəbərdir və şəxsi cümlədir. Aprelin axır günlərindən biri idi. Aprelin günü üçüncü növ tənis söz birləşməsidir. Hamısı bir yerdə xəbərdir. Şəxsi cümlədir. Mənim sizə yazığım gəlir. Yazığı gəlmək frazeoloji birləşmədir. Kimin yazığı gəlir mənim, kimə sizə. Mübtədə yoxdur, bərpə də bilmirik, xəbər frazeoloji birləşmən ifadə olunub, demək ki, şəxsi cümlədir. Bu fikirlərin içində onun yoxu apardı. Yoxu aparmaq frazeoloji birləşmədir. Kimə yoxu apardı onu? Mübtədə yoxdur, bərpə də bilmirik, xəbər frazeoloji birləşmən ifadə olunub, şəxsi cümlədir. Kitabları yığışdırıb birbaşa bir evə get. Kitabları yığışdırıb birbaşa evə get. Nə et? Get haraya evə? Kim? Sən. Bu isə müəyyən şəxsli cümlədir. Doğru variant E variantıdır. Səlamdacılara sabahkı tədbirdə iştirak etmələri barəsində xəbərdarlıq edildi. Cümləsinin növünü müəyyənləşdirin. Xəbərdarlıq edildi. Nə oldu? Xəbərdarlıq edildi. Kimə? Səlamdacılara. Nə xəbərdarlıq edildi? Tədbirdə iştirak etmələri barəsində. Hansı tədbir? Sabahçı tədbir. Xəbərdarlıq edildi. Cümlənin xəbəri şəxsiz növ felinlə ifadə olunub. Mübtəda yoxdur, bərpa edə bilmirik. Demək ki, cümlə şəxsiz cümlədir. Doğru variant A variantı. Hansı bənddə sözcümə işlənmişdir? Dedi ki, sözcümə nədir? Üzivləməyən cümlələrdir. Modal sözlərlə nidalarla, təsdiq və inki hədaflarla ifadə olunma bilir. Ağa şikayətim var kimə? Burada sual əvəzliyi ilə ifadə olunub. Yəni ağa şikayətim var kimə? Yəni burada e, belə deyə söz cümlə yoxdur. Var nə var şikayətim? Mübtədə var, xəbər var, ağa xitabı var. Bir də kim sual əvəzliyi var. Yəni burada söz cümlə yoxdur. Pes biz də hara gedib ağa qa qaçsaq qovmağa Burada da yoxdur. Bəs sən kimsən ağa? Mən bir savan pamaşnikəm. Yaxşı. Sən su şikayətinə baxa bilərsənmi? Yox. Baxın elə doğru variant D variantıdır. Sual verir. Yaxşı. Sən su şikayətinə baxa bilərsənmi? Cavabında isə deyir yox. Yəni burada söz cümlə nə ilə ifadə olunub? İnkar ədatı ilə. Doğru variant D variantı. Anadan belə laqey danışmazlar cümləsi Ümumi şəxsi cümlədir. Hər kəsə aiddir. Nə etməzlə danışmazlar, kimdən, anadan, necə danışmazlar, laqey danışmazlar. Bu hər kəsə aid olan bir fikirdir, yəni ümumi şəxsi cümlədir. Biri adlıq cümlə kimi işlənə bilmir. Bakı Dövlət Universiteti qədim qaladır, kitab rəfi, baba dağ, kitab, dəftər, qələm. Qədim qaladır. Biz bildiyimiz kimi adlıq cümlə mübtəda əsasında formalaşır. Cümlədə xəbər olmur. Amma B variantına baxın. Qədim qaladır. Burada artıq bitmiş fikir var. Yəni xəbər var. Qədim qaladır. Burada bitmiş fikir varsa, artıq bu addıq cümlə kimi işlənə bilməz. Cavab B variantıdır. Qeyri-müəyyən şəxsi cümləni müəyyən edin. Dostu dərgündə sınayırlar. Nə edərlər? Sınayırlar. Kimi? Dostu. Nə zaman? Dərgündə. Bu hərkəsə aiddir. Ümumi şəxsü cümlədir. Ad günümdə xarizdəki tanışlarım zəng vurub məni təbrik etdilər. Təbrik etdilər kimi məni kim? Tanışlarım müəyyən şəxsü cümlədir. Ailəmizə təhsilə ciddi fikir verilir. E, nə olur, fikir verilir. Nəyə? Təhsilə. Necə fikir verilir? Ciddi. Həra da ailəmizdə. Bu şəxsi cümlədir. Mübtəda yoxdur, bərpə də bilmirik. Xəbəri şəxsiz növ felindən ifadə olunubsa, şəxsi cümlədir. Toyda təbrik üçün mənə də söz verdilər. Nə etdilər? Söz verdilər. Kim? Onlar. Qeyri-müəyyən şəxsli cümlədir. Xəbər də cəmdədir. Xəbər cümlə, xəbər demək cəmdədir və qeyri-müəyyən şəxsli cümlədir. Doğru variant D variantıdır. Yıxlana cümləzlər, bu isə ümumi şəxsi cümlədir. Nə etməzlə cümləzlə kimə yıxlana. Bu hər kəsə aid olan bir fikilsə, demək ki, ümumi şəxsi cümlə olmuş olur. Aha. Bununla da su ə, sualların izahları yekunlaşdı. Ümid edirəm ki, sadə cümlənin şəxsə görə növləri hər biriniz üçün tam olaraq aydın olmuş oldu. Yəni ə, bayaq dediyim qaydaları da ə, qeyd etsəniz, tam olaraq ə bu mövzu sizin üçün aydın olmuş olacaq. Aha, bununla da izahım yekunlaşdı. Növbəti izahlarda görüşənədək, hələlik.